Evladım haqqında çox xatirələrim var, çox hədsiz, saysız, hesabsız. Balam dünyanı dərk eləyəndən həmişə vətənə bağlı, torpağa bağlı, vətənpərvər olub uşaqlıq, uşaqkəndən vətənin uğrunda gedən döyüşləri dərk eləyirdi, deyirdi, mən də böyüyəcəm, hərbiçi olacağım, hərbiçi olub, dedi, gedib şəhidlərimizin qisasını alacağım. Demək olar ki, vətənpərvər, çox vətənpərvər, daimi ürəyi hərbi ilə döyünən, ondan sonra şəhidlərimizin qisas ruhu ilə yaşayır ki, onların qisasını ala, torpaqlarımızı ala, bax, uşaqkən beynindəki ancaq oydu, gəl evdə hərbi xidmət böyüdü, hərbi xidmətə getdi, hərbi xidmətə də çox sevə-sevə başa vurdu, gələndən sonra da getdi hərbidə işləməyə, çox sevə-sevə də, öz işləmədən gəl-gəl, rütbəsi də böyüdü, parayı da demək olar ki, çox vətənpərvər, vətən hissi ilə yaşayırdı. Nə deyim, çoxlu, danışmalı çox xatirələr var hamısını. Sözlə ifadə edə bilmirəm, çox, çox vətənpərvər uşaq idi, çox. Ana, mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Emin haqda çox xatirələr var, danışılacaq cümlələrə belə sığmaz. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. İlahi. Çox mərd, qoçaq, çox vətənpərvər. Mən o tanıdığım müddət ərzində o gün olmasın ki, mənə işi bilə bağlı danışmasın. Doğrudan deyirəm, həqiqətən çox, çox inanılmaz bağlı idi işinə, vətəninə, torpağın sevən. Vətənlə bağlı bir uşaq idi. Onun hərbi saatı vardı. Balaca hələ saatdan götürürəm ki, qolumdadır. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Vətənim var, Azərbaycanım, doğma diyarım. O heç vaxt qolundan çıxarmırdı, yatanda da, hər dəfə toyda da belə qolundaydı. Deyirdim ki, Emin, normal saat taxta, deyirdi, yox, onu çox sevirəm. O nə tər taxmışdısa onu, qolunda izi dururdu, heç vaxt. Her şeye şahit oldu bu saat. Narahatçılığım heç nə, bir dənə cənab prezidentimizdən, Mehriban xanımdan, vitse prezidentdən xahiş edirəm, bir ana kimi, o da anadır, mən də bir anayım. Ana kimi ondan bir dənə xahiş edirəm, ricam odur ki, o biri övladım,
uşaqkən nə bilim başa düşdüyüm fikrimi ifadə edirəm də uşaqkən bilmədən bir cinayətkarın yanında orada deyir həbs olub da deyək ki bir dənə ondan bir ana kimi prezidentimizdən bir ata kimi xahiş edirəm bir dənə ondan mənim balamıma qovuşsun da yəni balamı bir vətən uğrunda vermişəm yenə də bu vətənimiz sağ olsun torpağımız uğrunda vermişəm cəm şəhidlərimizin hamısını rəhmət eləsin yəni o cür vətənpərvər uşaq böyütdüm balam da vətən uğrunda canı fəda verdi. Onun üçün həmişə o hisslərə hazır olub həmişə. Amma bir dənə xahişim odur ki, Mehriban xanımla zaminimi mənə bağışlasın, mənə qaytarsın. Bir övladımı vermişəm, bir dənə övladımı mənə bağışlasın, onu əhv eləsin. Qardaşlarım, onun həbsdən azad olmasını böyük, çox böyük onu xahiş edirəm, onu mənə qovuşdursun. Təskinliyim olsun da, yəni o olmasa mən yaşaya bilmərəm. Təskinliyim odur ki, bir dənə onu mənə bağışlasın, qaytarsın. Onunla xahiş edirəm bir ana kimi. O da bir anadır, mən də bir anayam, bax, bir dənə onu çox-çox xahiş edirəm. Bilmədən o cinayəti, uşaqlığından bilmədən olubdur. Bir şəhid anası kimi xahiş edirəm, çox-çox xahiş edirəm. Mehriban xanım mənə bu xahişimi çatdırın, o bəlanı mənə bağışlasın. Günahsız, səhvsiz heç kim yox, bir Allahımızdır günahsız. Bir dənə onu xahiş edirəm, ayrı heç nə də gözüm yox istəyir. Mərd, qoçaq, vətəninə bağlı bizə gəlirdi nişan olduğumuz müddətdə. Məzuniyyət götürüb gəlirdi. Bilirsiniz ki, məzuniyyət götürüb gələndə rahat olur da. Götürüb gəlirdi, heç onu çağırmırdılar iş yerindən. Görürdü, nəsə narahatçılıq olur. Görürdüm, çox narahatdır. Emin, hara gedirsən? Yox, işə qayıtmalıyam. Niyə, Emin? Dedim ki, məzuniyyətdəsən? Yox, dedim, sən bizi fikirləşmirsən bəs. Deyirdi, yox, mən oradakı əsgərləri, maxilləri fikirləşirəm. Sizdən öncə mənə onlardır. Onlardan istəmirəm ki, dırnağına bir daş dəysin. Arxasına baxmadan çıxıb gedirdi. İnanılmazı, yəni, heç arxasına baxmırdı. Həmən-həmən saatda da çıxıb gedirdi. Çox vətənlə bağlı, torpaq sevən. Yəni, mənim, necə deyim, Emin o qədər gözümdə görmüşdüm də, yəni o qədər həqiqətən qəhrəmanlığa layiq idi. Mən çox xahiş edərəm ki, yəni Mehriban xanımdan Eminə milli qəhrəman adı versələr, o mənim sakitçiliyim olar. Mən onunla çox fəxr edirəm. Ömrüm nə qədər varsa onu yaşadacağım. O mənim üçün yaşayır. Hər zaman deli olaraq qalacaq. O qədər gözəl, mənə o qədər gözəl xatirələrinə yadımda qalıb ki, yəni, necə deyim, həmişə başınıca tutacam, son mesajı yazmışdı mənə. Fəxr edirəm onunla. Çox vətənpərvər ailəsinə bağlı uşaq idi, valideynlərinə. Emin, mən Emini tanıdığım gündən, yəni o gün olmasın ki, vətən barəsində mənə nəsə danışmasın. Hər zaman mənə deyirdi ki, sən dik dur, soyuqqanlı ol. Mən sənə baxanda özümdə, o bilirdi, bir gün gedişin gəlişi olmaya bilər. Mən də onu qəbul edirdim ki, bir gün gedişin gəlişi olmaya bilər. Mən yəni Eminlə fəxr edirəm. Yəni, o mənim başımı uca etdi, hər zaman etdi, indi də etdi. Fəxr edirəm onunla, nə yaxşı ki, tanımışam.
çok fəxr edirəm. Oğlum tək mənim yox. Anasının, ailəsinin, hamımızın başımızı uzaqlayıb vətənin yolunda. Yəni bunun borcudur, hər bir Azərbaycan oğlunun borcudur. Vətənini qorusun və anasının, babasının qeyrətini çəksin. Və çəkdi də. Ata, evə gəlirəm. El obaya haray sal. Həyətin qapısını açıq saxla tay batay. Biraz da qaldır göyə divardakı bayrağı. Bayrağın tərpənməsi duşa gətsin hər kəsi. Sən də biraz möhkəm ol, qurban olum, qəm yemə. Amandır bu xəbəri anama birdən demə. Yəni, heç bir, yəni mən bu işdə bir dənə mən böyük bir dənə bir sarsıntım nədir ki, mənim yəni çətinliyim. Yəni, möhtərəm prezidentimizdən xahiş edirəm. Vice prezidentimiz Mehriban xanım Əliyevadan xahiş edirəm. Mən bir dənə, yəni, mən başqa bir, heç bir evladım, yəni iki evlad. Mən heç peşman da deyirəm ki, yəni bugünkü gündə mən fəxr edirəm oğluma. Çox-çox qürurlanıram ki, mənim belə oğlum mənə başımı ucalayır. Bir dənə qardaşı Zamin, Abbas Ali Zamin, o vaxt da o vəyx anası da onu qeyd elədi. Nəsə də olub bir işini çürtü, o demək, əsgər xidmətinə getməyə bir 10 gün qalmış bu hadisə baş verir da, hətta. Belə bir hadisə baş verdi, həbsi məhbusdur da. Bir dənə xahişim oldu ki, yəni mühtərim prezidentdən, Mehriban xanama, mənim balamın əlimə çatsın, yəni heç nədir, mən heç bir köməklik istəmirəm də, heç yəni, bir. Yəni şəhid adası kimi, yəni övladınızın həbsinə hazır olmasın. Həbsi olmasın istəyirəm ki, yəni mənim yurdum boş qalmasın. Özüm də xəstəyəm, şəkər xəstəsiyəm, anası da. Yəni, bir də baxan, o qədər açığım deyim ki, yəni, şəhidimiz idi, rəhməti idi. O qardaşına da baxırdı, yəni hamımızı o idarə edirdi. O da yoxdur, yəni deyirəm, heç olmasa qolumuzdan tutanımız olsun da. Bilim ki, davamısı mı var, bax belə deyim. Davamımız var da, yəni bir gələcəyimiz var. Yəni ümidim, ümidlərim puç olmasın. Heç olmasa bu evladından bir təsəlli alım. Yanımda olsun, qolumdan tutsun. Çünki mənə çox ehtiyacım bir dəqiqə, bax bu anda ki, kimsə mənim yanımda olmalı, evladım. Mən ümidli yerim bir dənə oldu da, bir dənə ümid yerim. Mən də dövlətimdən xahiş edirəm, dönə-dönə yalvarıram. Bax, cənab prezidentimizdən, Ali Başkomandanımızdan yalvarıram. Mehriban xanımdan yalvarıram. Çox-çox xahiş edirəm ki, o balama, yəni mənə qovuşdurmaqda mənə kömək olsun. Yəni, əlim əlinə çatsın. Yenə deyirəm, heç olmasa davamsın olsun da. Bax, olsun ki, bir dənə yarama su səpsin. Bax, bunlar istəyir, yəni, hər heç nədir. Mən heç bir şeyinə mənim yarama su səpələnmədim. Ancaq zamanın gəlmək, yəni evə, yəni yaxın, mənim olmağı mənə təsəlli, yəni sakitləşdirə bilər. Qalın, heç bir şey, heç bir kömək, bir dənə kömək istəyirəm dövlətimizdən, çox-çox xahiş edirəm, yalvarıram. Bir ata kimi, bir şəhid atası kimi düz sökü yalvarıram ki, prezidentimizin qabağında, qarşısında. Mehriban xanımın qarşısında yalvarıram, bir dənə evladımın əlini, əlimə çatsın, yanımda olmağını istəyirəm ki, olsun yanımda, kömək olsun, necə bir baxsın da. Bizim 83 yaşında qoca anam himayəmdədir. Yəni bizim özümüzə sağ olsun, qoxum da olsun, əqrəbə gəlir. Hamı indi ha vaxt kimi ola bilər, belə deyər, real. Yəni ha vaxtsa hamı getməlidir. Amma evlad mənə kömək lazımdır, ehtiyacım var. Torpaqlar qayıtdı, oğullar qayıtmadı. O qayıtmayan oğulların məzarı önündə diz çöküb və deyirik, belə oğlu böyüdən atağına, sağ ol, var ol. Və Allahdan da o valideynlərə dözüm, güc arzulayıram bu dərdi çəkməyə. Allah heç bir valideynə övlad dağı göstərməsin. Bu günləri şəhid Eminimin atası Faiq, anası Nərminə gözyaşları içindədir. Və bəzən belə bir söz deyirlər, deyirik ki, İllər keçdikcə yara sağalır, qaysaq bağlayır. Xeyr, bu elə bir yaradır ki, bu heç vaxt sağalmayan, daim qanaxan, yeri sağalmayan bir yaradır. Və bu günləri mən Nərminənin əmsi kimi, şəhid anasının bir əmsi kimi bir dənə xahişim olardı ki, dövlətimizin prezidentindən
birinci xanımla, Mehriban xanımla. Xahişim olardı ki, bu ailənin tək övlad ümidinə qaldığını nəzərə alıb, onun həbsdə olan, belə deyərdim, yaşından asılı olmayaraq, qanmamazlıq ucundan həbsdə olan oğluna rəhm eləyib, bu şəhid ailəsini ümid yer olaydılar, dayaq yer olaydılar. Və bugünləri Faiq də, Nərminə də gözünü tikəcəyi ümid yer olan ikinci bir övladı yoxdur. Ona görə xahişim bu olardı, azadlığa buraxılmağa. Və onda Allaha da xoş gedərdi və bu şəhid valideynləri də sevinərdi. Mən Xocalı rayonunun veteraniyam. Cəmilli, Can Həsənli, Meşəli, Yalova, Kosalar Sovetliyində qarış-qarış o yerlərdə olmuşam. Və bu günləri də hörmətli Leyli xanımın Xocalıya ədalət prinsipi məni çox ruhlandırır və Xocalıda İtkin düşənlərimizə, şəhid olanlarımıza rəhmət deyirəm və bir veteran kimi yenə xahiş edirəm hörmətli Ali Baş Komandan. Necə ki 200 illik Azərbaycan tarixinə möcüzə yazdığı kimi bu aliyə də bir möcüzə bəxş edəydi zaminin buraxılmasında əf fərmanı imzalayıydı. Bir veteran kimi Xocalı özünün müdafiə batalyonunun döyüşçüsü kimi xahiş edirəm. Çox sağ olun, Diyanət müəllim. Təşəkkür edirəm ki, bugünkü gündə, bu ağırlı gündə yanımızda olduğunuz var olun. Təbii ki, bir şəhid bibisi kimi bir tərəfdən fəxr edirəm. Əlbəttə ki, bu qədər şəhidlərdən kitab yazan, şəhid anılarının mütəmadi olaraq görüşən bir yazar kimi bir zaman mənim də qapımı bir şəhid fəryadı döydü. Amma mən bir tərəfdən ağırlı, acılı günlər, anlar yaşasam da, bir tərəfdən də fəxirlədim ki, nəhayət ki, mənim də nəslimin kökümdən, nəslimdən belə bir şəhid oğlu, qəhrəman oğul çıxdı. Bilirsiniz, Emin haqqında danışmaq çox çətindir. Ona görə çətindir ki, Emin gözümüzün qabağında böyüyüb. Nərminən atası 35 yaşında dünyasını dəyişib, yetimliklə böyüyüb, çox çətin, çox çətinliklə böyüyüb. Amma gözəl bir ailə qurdu, gözəl evlatlar dünyaya gətirdi. O evlatları çox gözəl tərbiyə elədi, vətənpərvərlik ruhunda tərbiyə elədi. Mən həmişə Nərminə, Nərminən bağlarının ailəsindən fəxr edirdim ki, belə gözəl evlatlar böyüdürsən. Və yadımda bir şey var ki, biz bura qonaq gələndə Emin həmişə əlində taxta tapanca oynayırdı. Mən saxladım bir gün bunu, dedim, Emin, bu nədir belə, bu tapanca ilə kim öldürürsən? Ermənini deyib elə sinəsini qabağa verdi. Mən onda bildim ki, o elə uşaqkən o elə qəhrəman kimi böyüyür. Bax, onun o qəhrəman böyüməyi, o vətən sevərliyi, onun vətənə olan vurğunluğu, ailəyə necə bağlıdır, vətənə elə bağlılığı məni valeh etmişdi. Ona görə Emini çox istəmişəm. Emini seçməmişəm, elə bilmişəm ki, öz balamdır. Amma bugün artıq Emin yoxsa da, onun adı, onun xatirələri, onun şəhidlik zirvəsi bizim üçün bir fəxr yeri, qürur yeridir. Anası Nərminiyə mən artıq heç nə təsəlli verə bilmirəm. Yeganə bir təsəlli olardı ki, bugün o şəhid anaların cərgəsində dayanan Nərminə ananın səsi bizim cənab prezidentimizə və bizim birinci xanımımız Mehriban xanıma çatsın. O ananın təsəlli yerə olan yeganə bir balası, təbii ki, təsadüfdən, bilməməzdən, biraz cavan olub, bilməyib bir cinayət törədib,
Ama mən elə gəlir ki, şəhid qardaşı kimi onu bağışlamaq olar. Mən yalnız və yalnız onda bilərəm ki, Nərminə və Faiq bu iki ata-ana yaşaya bilər. Mən bütün şəhidlərimizin ruhu qarşısına baş əyirəm. Eminim bizim fəxrimizdir, başımızın tacıdır. Onun bir günlük boynu bükük qalan həyat yoldaşına təsəlli vermək çox çətindir. Bir gecənin bəyi olan və səhərsi gün şəhid olan oğul üçün bu qədər ağrı, acı yaşayan anıya, atıya yeganə təsəlli ancaq və ancaq zamin balamızın həbsdən buraxılması ola bilər. Mən yalnız bunu arzulayıram. Allah qapısını açsın və mən bilirəm ki, bizim cənab və bu gündə torpaqlarımızı qəhrəmanlıqla qaytaran o milli ordumuz, müzəffər ordumuz və ali başkomandanımız bizim şəhid balamızın xətirinə onun qardaşını buraxılması üçün yəqin ki, bir fərman imzalayar, bizə yardım edər. Allah sizləri qorusun, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən Eminin bibisiyəm. Mənim də oğlum aprel döyüşlərində şəhid idi. Onlar həm ikiz qardaş kimi idilər bir-birinə. Emin çox fəxr edirəsi balı idi. Eminlə mən çox fəxr edirəm. Mən də birinci xanım, vice prezident Mehriban Əliyevədən xahiş edirəm şəhid anası kimi. Həm də Eminin bibisi kimi. Və ailənin yeganə ümidi olan zamini əf eləsin. Bu ailənin ancaq yaşama səbəbi zaminin buraxılmasıdır. Ulu prezidentimizdən, xahiş edirəm İlham Əliyevdən, ana kimi, şəhid anası kimi, Eminin bibisi kimi bu evin yaşama səbəbi olan zamini əhv eləsin. Xahiş edirəm, mən də yalvarırım. Nərminə əvəzindən də yalvarıram, öz əvəzimdən də yalvarıram, ana kimi, bibi kimi, xahiş edirəm, diz çökürəm qarşınızda, zamin nəhv edilsin. O bu evə qayıtsa ancaq bu evin ürəyinə su səpələr, yaşama səbəb olar. Sizdən xahiş edirəm, səsimizi eşidin, Nərminənin də, mənim də, bütün şəhid analarında. Mən ehtiyatda olan başçıdır İsmail Əvəli Yahyaoğlu. Alacı da özüm də üçüncü qrup əriləm, Eminin yaxın qohumlarından biriyəm. Emin və Eminin timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Cənab Prezidentimiz Ali Başkomandan İlham Əliyevin hər birimiz əsgəriyik. Onun ədalət prinsiplərinə inanırıq. Bu günlərim inanıram ki, Cənab Ali Başkomandan hər zaman olduğu kimi bu dəfə də öz mərhəmətini göstərər. İnşallah ki, zamin qardaşımızın azadlığa buraxılması ilə bağlı əf imzalayar. Biz hər birimiz cənab prezidentdən, cənab vitsi prezidentdən xahiş edirik və onlara inanırıq, güvənirik ki, bu addım atacaqlar. Emin haqqında çox danışmaq olar. O, digər Azərbaycan gəncləri kimi çox vətənpərvərdir. Uşaqlıqdan həvəsi var idi hərbiyə. Elə ailəlikcə, qohumları, bütün kəndimiz, prezidentimizin siyasətini həmişə dəstəkləmişik. Torpaqlarımızın bütövlüyü uğrunda bunun əmsi oğlu da, Emin də həmişə yəni hərbidə olmağa can atıblar. Hərbidə də həmişə irəlidə gedibdir. Yəni, Emin kimi igidlərimiz çoxdur. Emin elə bir İgidlik göstərdi ki, torpaqlarımızı bütövləşdirdi. Analarımızın, bacılarımızın ləçəyini başına qoydu. Kişilərimizin papağını başına qoydu. Emin qeyrətimizi qaytardı, Emin namusumuzu qaytardı. Emin bütün Azərbaycan torpaqlarının birləşdirilməsi uğrunda mübarizədə qalib gəldi, müharibədə qalib gəldi. Və Eminin yəni bu igidliyi haqqında çox danışmaq olar. Amma sizdən bir xahişim var, bir tərtərli kimi, qəhrəman tərtərin bir qadınlarından biri kimi. Eminin qardaşı həbsxanadadır. Həmişə bunlara dəstəyi Emin eləyirdi. Ana şəkərdi, ata da şəkərdi. Yəni onlara baxan yoxdur, onlara xidmət eləyən yoxdur. Çox xahiş eləyirəm Mehriban xanımla,
çox xahiş edirəm Ali Baş Komandanımızdan, Prezidentimiz İlham Əliyevdən. Onun həbsxanadan çıxarılmasına kömək eləsin, elə bil bunlara bir dəstək olsun, yaralarına su səpilsin. Əziz izləyicilər, biz Tərtər rayonunun Kəndərli kəndində şəhid Emin Abbasovun 40 mərasimindəyik. Emin Abbasov Azərbaycan torpaqlarının azadlığı uğrunda 44 günlük müharibədə böyük bir döyüş yolu keçib, qəhrəmanlıq tarixi yaradıb və bugün biz onun 40 mərasimində onun anasını, atasını, həyat yoldaşını və ailənin ən doğmalarını dinlədik, onların xatirələrini eşitdik və hamısı da Eminin doğrudan da vətənpərvər bir oğul kimi böyüməsi, vətəni sevməsi, vətənə olan o vətəndaşlıq borcunu şərəflə yerinə yetməsindən söhbət açdılar və ən başlısı isə ailənin bir arzusu oldu ki, ailənin iki oğlu övladı olub, biri şəhid olub, biri isə hal-hazırda təsadüf olan bir cinayət işində o həbs olunub və hal-hazırda türmədə yatır, həbsxanada yatır. Bu ailənin son ümid yeridir. Ona görə də mən də bir jurnalist olaraq, yəni Azərbaycanda öz dəst xətti olan bir jurnalist olaraq ölkə başçısı cənab İlham Əliyevdən, Ali Baş Komandan cənab İlham Əliyevdən və Mehriban xanım Əliyevadan birinci vice prezidentimizdən xahiş edirəm. Ailə özü də ailə üzvləri də xahiş etdi. Mən də xahiş edirəm. Cənab prezident, siz humanist bir addımlar atırsınız. Siz doğrudan da ulu öndərimizin daxili və xarici siyasətini böyük uğurla yerinə yetirirsiniz və xanımla birlikdə, bu qoşa qanadla birlikdə siz Azərbaycan üçün böyük işlər görmüşsünüz və biz də sizdən xahiş edirik, zaminin, yəni ailənin son ümid yeri olan, son sığınacaq yeri olan zaminin həbsdən azad olunmasına öz imzanızı atarsınız və biz ümid edirik ki, siz belə bir humanist addımı atacaqsınız. Yaxın günlərdə Zəfər Bayramı gəlir. Ondan sonra dekabrın 31-i Dünya Azərbaycanlı Həmrəylik günüdür. Və biz anası da, ailə də və biz jurnalistlər də sizdən xahiş edirik. Zaminin azad olması haqqında bir əf fərmanına onun da adı, sizin imzanızla onun da adı o əf fərmanda öz yerini tapsın. Və ailə bundan sonra heç olmasa o övladla, o övladın ışığında, o övladın ətrafına yığılaraq yerdə qalanlar da ata, ana xəstədir, müəyyən problemləri var. O uşaqla birlikdə bu həyatı davam etsinlər. Bizim hamımızın, hörmətli cənab prezident, sizdən arzumuz odur və biz ümid eləyirik. Siz həmişə humanist addımlar atmışsınız və şəhid ailəsinin də, şəhid qardaşının da həbsdən azad olunması ilə bağlı daha bir humanist addımınızı, öz mərhəmətinizi və rəhmətinizi bir daha göstərəcəksiniz və siz həmişə mərhəmətli və rəhmli işlər görmüşsünüz və sizin elə adınız da Ulu Öndərlə birlikdə Azərbaycan tarixinə zəfərin müəllifi, yəni Azərbaycan bütövlükdə torpaqlarının azad olunmasının müəllifi kimi qızıl hərflərlə yazılı. Biz ümid edirik ki, yaxın aylar ərzində bizi, biz jurnalistləri və ailəni, şəhid anasını, şəhid atasını sevindirəcəksiniz. Şəhid cavan Şəhid baran bağda çılgınlar Günün üstə hayləşib dijalar Səhər səhər sızın daram ney kimi Qatilifin evini xanalar Balam, cəvan balam, ay balam Qanı və qəltam oldun yaman, vay balam Qonaq oldun kərbəl aşağına Mənim zəhra deyərsən
şerefin tuttun uzağa Azerbaycan. Oldu feda Azerbaycan eşirin canım. Torpağı zuhrunda şehit verdiyse ucalar. Karıştı torpağ ile son damla kandan. Sen canını gayretini korumak için verdin. Millet için, halkın için, torpağ için verdin. Vatan sağ olsun dedin öldün vatan uğrunda. Ölmedin aslında şehit olmak için verdin. Bizde ne korku ne telaş, adalet haktı bu savaş. Ben öz vatanımı sevmişim, vatan sağ olsun demişim. Anam şehid anasıdır, gemi Hüseyin ezasıdır. Bu hak davası, bu dövüş Hüseyin'in Kerbelasıdır. Sen bu torpağın oğlusan şehit, şehit. Sen bu torpağa bağlısan şehit, şehit. Ruhu var ruhum eyleyir tezim. Sen anadan doğulmuşsan şehit, şehit. Sen bu torpağın oğlusan şehit. Sen bu torpağa bağlısan şehit, şehit. Ruhu var ruhum eyleyir tezim. Sen anadan doğulmuşsan şehit, şehit. Sen bu torpağın oğlusan şehit. Sen bu torpağa bağlısan şehit. Ruhun karşısında baş eğip ruhum. Sen doğularken olmuşsan şehit. Kaş benim de anamın derdi şehit analarının derdi kadar olsun. Zafer Allah'ın, zafer Azerbaycan ordusunun olsun. Gayretli ana sil gözünün yaşını. Sen şehidin anasısan dik tutasan başını. Hele bir oğul feda eyledin ki bu torpağa. Halk öz kalbinden ona düzeltti baştaşını. Sen Hazreti Fatime'nin derdine yanarla. Düşmana gösterme bu gözyaşı nihanarla. Susuz oldu şehit Hazreti Fatime'nin. Derdi bir koş Fatime'nin derdine kan ağla. Azerilerdir bu diyar, Gence İmamzadesi var. Rahim Emir Müslüm Ağa defn olunup bu torpağa. Canı feda et vatana, vatan oğul kesin sana. Hüseyin Hüseyin şuarımız, şehadet iftiharımız. Sen bu torpağın oğlusan şehit, şehit. Sen bu torpağa bağlısan şehit, şehit. Ruhu var ruhum eyleyir tezim. Sen anadan doğulmuşsan şehit, şehit. Sen bu torpağın oğlusan şehit. Sen bu torpağa bağlısan şehit, şehit. Ruhu var ruhum eyleyir tezim. Sen anadan doğulmuşsan şehit.